Krasnodarın baş məşqçisi Murad Musayev Qarabağlı həmkarı Qurban Qurbanovla əlaqə saxlayıb. RTB Sport Infoza istinadə xəbər verir ki, rusiyalı çalışdırıcı onunla Kadi Borgeslə bağlı söhbət edib. Bilindiyi kimi Braziliyalı vinger bu ilin iyul ayında Krasnodardan ayrılaraq Ferencvarosa keçib. Sambaçı Macaristan klubu ilə 3 illik müqavilə imzalayıb. 28 yaşlı oyunçu 2021-2023-cü illər ərzində Qarabağda çıxış edib. Ağdam təmsilçisinin 5 milyon avro qarşılığında satdığı legioner 2023-2024-cü mövsümdə Rusiya klubunun heyətində bütün turnirlərdə 33 oyun keçirib, 4 gol vurub, 3 golun ötürməsini edib. Murad Musayev Qurban Qurbanovla danışığında ona Kadinin Qarabağa dönüşünün gerçəkləşməməsinə görə təəssüflənməməyini deyib.